Hazreti Mehdi çoxlu təzyiq və çətinliklərlə qarşılaşacaqdır. İnkar edənlər Hazreti Mehdiyə əngəl olmaq məqsədilə hər cür təzyiq vasitələrindən istifadə edəcəklər. Peyğəmbərimizin sallallahu aleyhi ve sellem bir hədisində onun mübarək soyundan gələn xalqının ondan sonra çox əziyyətlə, qaçırılma, sürgün edilmə kimi böhtanlarla qarşılaşacağını bildirir. Biz elə bir ev xalqıyıq ki, Allah bizim üçün ahirəti dünyadan üstün tutmuşdur. Şübhəsiz ki, məndən sonra mənim əhl-i beytim, nəslimdən olanlar, bəla, qaçırılma və sürgünə düşər olacaqlar. Məndən sonra əhl-i beytim, soyum, bəla və möhnətlərlə, əziyyət və sıxıntı ilə qarşılaşacaqlar və şiddətə məruz qalacaqlar. Bildiyimiz kimi, Hz. Mehdi əleyhissalam, Peyğəmbərimizin sallallahu aleyhi və səlləm nəslindən olacaqdır. Hz. Mehdi əleyhissalam bizdəndir, əhl-i beytimdəndir. Başqa bir hədisdə də Hz. Mehdinin digər övliyalar kimi haqsızlıq və əsasız ittihamlara məruz qalması belə şərh olunur. Hz. Mehdi əleyhissalam iki rükət namaz qılar. Namazdan gəldikdə belə deyər. Hz. Muhammed ümməti çox haqsızlıqlar gördü və bizlər də əzab və haqsızlığa məruz qaldıq. Muhammed sallallahu aleyhi ve sellem belə dedi. Cebrail mənə xəbər verdi ki, əhl-i beytim məndən sonra zülmə məruz qalacaq. Bu zülm onlardan olan Hz. Mehdi ortaya çıxana qədər, onların Hz. Mehdi və tələbələri şanı ucalana və İslam ümməti onları sevib birləşənə qədər davam edəcək. O dövrdə onları pisləyənlər azalacaq, sevməyənlər zəlil qalacaq və tərifləyənlər çoxalacaqdır. Allahın adətullahına, yəni ilahi qanuna görə bütün elçilərin və peyğəmbərlərin başına gələnlərin, Hz. Mehdinin də başına gələcəyi digər bir hədisdə belə bildirilir. İmam Zeynalabdin əleyhissalam belə buyurur. Bizim qayimimiz Hz. Mehdi əleyhissalamla Allahın peyğəmbərləri arasında bir sıra bənzərliklər vardır. Nuh, İbrahim, Musa, İsa, Əyyub və Muhammed sallallahu aleyhi ve sellem peyğəmbərin hər biri ilə bir oxşarlığı vardır. Hz. Nuh aleyhissalama uzun ömürlü olmasında, Hz. İbrahim aleyhissalama doğumunun gizli olması və xalqdan uzaq durmasında, Hz. Musa aleyhissalama qorxu içində qalma və qeybdə olmasında, xalqın onun haqqında ixtilafa düşməsində Hz. İsa aleyhissalama, bəladan sonra qurtulması Hz. Eyyub aleyhissalama, qılıncla qiyam etməsində isə Muhammed sallallahu aleyhi və səlləmə bənzəyir. Hz. Mehdinin əleyhinə olan fəaliyyətlər və ona yönəldilən təzyiqlər axır zamanın mühitinin şiddətini bütün aşkarlığı ilə göstərəcək şəkildə olacaq. Lakin bütün bunlar Hz. Mehdinin mübarizəsinin şanını yüksəldəcək, Peyğəmbərimizdən sallallahu aleyhi və səlləm bugünə qədər olan ən böyük fikri mübarizə Hz. Mehdi aleyhissalam dövründə yaşanacaq. Bu ehtişam Rəbbimizin vəd etdiyi kimi İslam əxlaqının bütün dünyada hakim olması ilə nəticələnəcək.